Merhaba. Daim müxtəlif turnirlərdə parlaq nəticələrlə diqqət çəkən ProSport İdman Klubunun yetirmələri daha bir beynəlxalq yarışda zəfər əldə ediblər. Onlar bu dəfə Gürcüstanda keçirilən Venera Cup yarışından qələbə ilə qayıdıblar. Tbilisi şəhərində baş tutan turnirə 29 gimnastla qatılan klubun idmançıları 49 qızıl, 8 gümüş və 5 bürünc medala yiyələniblər. Gürcüstanın paytaxtında keçirilən kubokda həm fərdi növlərdə, həm də qrup hərəkətlərində mübarizə aparan təmsilçilərimiz yarışı ümumilikdə 62 mükafatla başa vurublar. Klubun təsisçisi Leyla Hüseynli bu uğurun arxasında ciddi hazırlığın dayandığını bildirir. Biz komandamızın bədii gimnastları ilə böyük komanda ilə Gürcüstanda keçirilən Venera Cup 2024 turnirinə yollandıq və artıq 3 aydan çox sırf bu yarışa fokuslanmışdıq. Azərbaycanı yüksək səviyyədə təmsil etmək üçün hər gün biz məşqlər edirdik. Həftədə 6 gün məşqlərimiz var idi. Gimnastlarımız çox yaxşı nəticələr göstərdilər. Ümumilikdə 49 qızıl medal, 8 gümüş medal və 5 bürünc medalla qayıtdıq. Bu onların ilk beynəlxalq turnir təcrübəsi idi və bizi sevindirən hətta oldu ki, özlərini toplaya bildilər və çox gözəl çıxış elədilər. Qeyd edək ki, Tbilisi şəhərində keçirilən Venera Cup turnirində İsrail, Türkiyə və Ukraynada daxil olmaqla 7 ölkənin gimnastları iştirak ediblər. Ümumən isə yarışda 250-yə yaxın gənc idmançı mübarizə aparıb.